Azərbaycan dilində xəbərlər proqramı MUAN Benin 15.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübərovadır. ABŞ səfirliyi 2 oktyabr seçkilərindən ki səda verir. Covid pandemiyasına baxmayaraq yüksək seçici fəallığı, Gürcü xalqının demokratiya və Gürcüstan Avroatlantik yoluna olan bağlılığını əks etdirir deyə rəsmi bəyanatda oxuyuruq. Amerika Birleşmiş Ştatları ATƏT-in monitoring müşahidə missiyasının seçkilərin texniki cəhətdən yaxşı idarə olunduğunu, lakin bəzi çatışmazlıqlar olduğu barədə verdiyi ilk qiymətləndirməni həmçinin özdə paylaşır. Səfirlik hesab edir ki, dövlət və partiya resursları arasında kesilinmiş xətt narahatlıq yaradır. İnzibati resurslardan suyu istifadə ilə bağlı məlumatlar seçkilərin ümumi ədalətliliyinə şübhə yaratdı. Gürcüstanda seçicilər seçki prosesində daha yüksək ədalət standartına layiqdirlər. Qütbləşmiş media mühiti əhəmiyyətli resurs bərabərsizliyi, kampaniya maliyyəsinə kifayət qədər nəzarət olmaması, kampaniyada qadınların az təmsil olunması, inzibati resurslardan suyu istifadə halları və jurnalistlərə təzyiq kimi mövzularda o dilin narahatlıqlarını paylaşırıq, deyilir bəyanatda. Gürcüstanda olan beynəlxalq seçkilərin müşahidə missiyası seçki subyektlərinin sərbəst və rəqabətçil mühitdə təbliğat aparmaq imkanına malik olduqları qənaətinə gəldi. Seçki günü nizamlı və şəffaf keçdi. Missiya əhəmiyyətli çatışmazlıqları, xüsusən də hədə qorxu, seçici rüşvətxorluğu və seçicilərin təzyiqi və qeyri-bərabər rəqabətçil şərtlər ilə bağlı geniş yayılmış iddiaları vurğuladı. Seçkilərin ikinci turu ilə əlaqədar olaraq Avropa Birliyi hakimiyyəti və bütün siyasi partiyalar ədalət seçki prosesini təmin etmək üçün təcili səylər göstərməyə çağırır. İngiltərə ATƏT müşahidə missiyasının qiymətləndirməsini dəstəkləyir ki, 2021-ci ildə Gürcüstanda keçiriləcək yerli seçkilər yaxşı təşkil olmuş və rəqabətçilidir. Britaniya səfirliyinə verilən bəyanatda deyilir ki, səfirlik bütün tərəflərin ikinci turda ən yaxşı təcrübəyə uyğun olaraq mübarizə aparacağına ümid edir. ATƏT müşahidə missiyası və Gürcüstan Xarici İşlər Naziri yerli seçkilərdən danışdılar. Meteo Mekaçi seçki qanunvericiliyi və seçki komissiyasının işi baxımından əldə olan uğurları müsbət qiymətləndirdi. Seçki prosesində aşkar olan çatışmazlıqlara diqqət yetirdi. Gürcüstan tərəfi beynəlxalq monitoring missiyalarının tövsiyələrini nəzərə almağa və pozuntunun aradan qaldırılması üçün işi davam etdirməyə hazır olduğunu bildirib. MSK-nın ilkin məlumatlarına görə seçkilərin ikinci turu 5 böyük özünü idarə edən şəhərdə daxil olmaqla 64 bələdiyyədən 20-sində keçiriləcək. Tbilisi, Kutaisi, Rustavi, Poti və Batumi. Milli Hərəkatı Merliyə namizədi Nika Melya və Gürcü Arzusu Merliyə namizədi Qaxa Qaladze ikinci tur üçün paytaxtda mübarizə aparacaq. Melya 33,98%, Qaladze 44,97% səsə malikdir. Kutaisdən Milli Hərəkatın Xadiyyə Dakonoidze namizədi 43,35%. Gürcü Arzusu İO Sepxaxaleyişvili 41,49%. Rustavidən Milli Hərəkat namizədi David Kirkitadze 43,53%. Gürcü Arzusu namizədi Ninola Çabidze 44,83%. Potidən Gürcü Arzusu Beka Vaçaraza 46,86%. Milli Hərəkatın namizədi Gigi Uğulova 38,9%. Batumidə Milli Hərəkat Georgi Girtadze 41,97%, Gürcü Arzusundan Arçil Çekovani 41,8%. Özünə idarə etmə seçkilərinin ikinci turu oktyabrın 30-unda keçiriləcək. Proporsional nəticələrə gəlincə səslər isə belə bölünür. Gürcü Arzusu 46,68%, Milli Hərəkat 30,7%, Qaxariya Gürcüstan naminə 7,8%, Lelo 2,71%, Avropalı Gürcüstan 1,66%, Vətənpərvərlər İttifaqı 1,46%, Leybur İstər Partiyası 1,38%, Üçüncü Qüvvə 1,34%, Zurab Girçi Caparici 1,44%, Qalan partiyalar isə ümumilikdə 4,44% səs toplayıblar. Paytaxta gəlincə Tbilisi Sakrabulosuna 6 partiya daxildir. 50 mandatdan 28-ni Gürcü Arzusu, 21-ni müxalifət qazandı və bir yerin taleyi Saburtarlıda keçiriləcək ikinci turda müəyyən ediləcək. İlkin məlumatlara görə Tbilisi Sakrabulosuna yerlərin belə paylaması göstərilir. Gürcü Arzusu 19 proporsional və 9 majoritar yer. Majoritar seçkilərin ikinci turunu yalnız Saburtalıda keçirilməsi gözlənir. Burada hakim partiyanın irəli sürdüyü namizəd cəmi 38,16% səs topladı. Milli Hərəkat
13 yer, Gürcistan Namina Qaxariya 4 yer, Lelo Partiyası 2 yer, Zurab Girçi Caparidze 1 yer, Anadolidze Partiyası 1 yer. Məhkəmə Saqaşvilinin işi ilə bağlı hansı qərar verəcək? Konkret olaraq cinayəti ört basdır etmə maddəsi ilə həbs olunan şəxs barəsində. Elguca Çomaya xüsusilə ağır bir cinayəti gizlətməkdə günahlandırılır. İstintaq 375-ci maddə ilə aparılır. Saxlanılan şəxsin vəkilinin sözlərinə görə itham yanlış təqdim edilib. Onun sözlərinə əsasən maddə cinayətkarı əhatə etməyi nəzərdə tutmur. Tako Çarkviyani mühacirlərlə birlikdə partiya ofisində imza toplayır və Mikhail Saqaşvilinin azad edilməsini tələb edir. Qanun və Ədalət Partiyası məhkum edilmiş sabiq 3-cü prezidenti dəstəkləmək üçün bugün Rusavi şəhərindəki 12 saylı cəza çəkmə müəssisəsinə getməyi planlaşdırır. Bir neçə aylıq fasilədən sonra ölkə daxilində dövlət və özəl məktəblərdə tədris prosesi sinif otaqlarında yenidən başladı. Təhsil Nazirliyi hələ də valideynlərə distant təhsil forması seçmək imkanı verir. Həmçinin risk altında olan müəllimlər istəsələr dərsləri distant şəkildə keçirmək imkanına malikdirlər. Tədris prosesi uşaq bağçalarında da başladı. Diğomi kəndinin 67-ci uşaq bağçasında bağçalar agentliyinin rəhbəri idi. O, tədris prosesinin başlaması ilə tanış oldu. Onun bəyanatına görə ölkə miqyasında mövcud 186 bağçada koronavirusa qarşı təyin olunan bütün tənzimləmələr qorunur. Lagodexidə insident. Qabal kəndində yerli sakinlərdən birinin evinə səhər saatlarında iki əl qumbarası atıldı. Məlumata görə yalnız biri partlayıb, lakin xəsarət alan olmayıb. Həyətdə dayanan avtomobilə ziyan dəyib. Hüquq mühafizə orqanları hələ də hadisə yerindədirlər. İstintaq hərəkətləri davam etdirilir. Bir versiya əsasən dava şəxsi intiqamla bağlı iş səhmlərinin yenidən bölüşdürülməsi ilə bağlıdır. Nikol Paşinyan Litvaya səfəri zamanı Ermənistan İrana qarşı sui-qəsdə heç vaxt iştirak etməyəcək deyə bəyan etdi. Ermənistan hökumət başçısının sözlərinə görə Ermənistan ötən əsrin 90-cı illərində İran Ermənistan üçün həyati yol olduğunu heç vaxt unutmayacaq. Paşinyan bildirib ki, İranda müəyyən qruplar zaman-zaman yerli mətbuatda ölkənin sanki İrana qarşı sui-qəsdə qarışmış kimi xəbərlər dərc etməyə çalışırlar ki, bu yalandır. Bu sizə 15.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 18.00 üçün sağ olaşıram. Sağ olun, salamat qalın.